Pay torpağı olanlara 190 manatın verilməməsi düzgün deyil. İnsanlar bugün torpaq yeyə bilməz. Bunu plenar iclasda deputat Razi Nurullayev deyib. O bildirib ki, adına pay torpağı olan kəndlilərə 190 manat yardımın verilməməsi düzgün deyil. Əgər dövlətin buna gücü çatmırsa, açıq deyək. Amma imkan varsa, dövlət bu məsələyə yenidən baxmalıdır. Kəndliyə verilən torpaq əkin biçin üçün verilib. Bugün torpaqdan gəlir əldə etmək mümkün deyil. Koronavirusa görə çətinliyi bugün üçün yaranıb. İnsanlar indi torpaq yeyə bilməz. Hökumət bu məsələyə yenidən baxmalıdır deyə deputat çıxışında bildirib.